Eşen Bey, biz dediğim gibi sosyal şebekelerde sizin hakkınızda gördüğü materyalları gördüğü ve sizin ettiğiniz yardımlar, kömeler bu hafta. Ukraynada yaşayan, Rusiyanın təcavüzü başlayandan bu yana əlindəki imkanlarla bacardığı qədər Ukrayna xalqına yardım edən daha bir həmvətənimiz Şükürov Elşən kanalımıza danışıb. Kiyevdə olan əməkdaşımız İdraş Samalbəylinin həmvətənimizlə olan söhbətini sizə təqdim edirik. Allah canınızı sağ eləsin, çəkişə görə. Heç vəbşi, heç lazımdır, siz xayiş elədiyiz. Yəni, mən atqaz eləmədim, heç istəmirdim ki bu... İstimalisi. Hə. Yox, bu kimsə görülən bilsin. İşlər... Yəni, biz gördüyümüz işlər hamısı Allah xətirinə görülən işlərdir. Yəni, Allah xətirinə görülən işlərdir. Bir burada yox, Azərbaycanın özündə, məsəl ki, öz vətənimizdə, öz elimizdə, obamızda. Yəni, onu bilən bilir. Yəni, hər bir iş görülür Allah xətirinə, Allah özü onu da mükafatını verir. Qaldı ki, sizin bu sözünüzə, yəni ki, biz bu, yenə bir axt dediyim kimi, yəni biz 20 ildən çoxdur burada yaşayırıq, Kiyev şəhərində yaşayırıq. Hə. Yəni bizim nə borcumuzdur, çünki ikinci vətənimizdir bura bizim, bu Kiyev şəhəri, Ukrayna bizim ikinci vətənimizdir. Düzdür, birinci vətənimiz Azərbaycandır, onu biz heç vaxt unutmarıq. Nə eləyir isə, vətən üçün eləyirik, Azərbaycanlılar, yəni Allah xətiri üçün eləyirik. İkincisi də mənim bir yaxın bir dostum var, onun sözü var. Deyir ki, evdən çıxırsan kəndə, evi təmsil edirsən. Kətdən çıxırsan rayona, rayonu təmsil edirsən. Rayondan Bakıya, rayonu təmsil edirsən. Bakıdan uca Rusiya, Ukrayna girəndə, o kişi Azərbaycanı təmsil edirsən. Yəni bizim bir vətəndaş kimi, bir insan kimi borcumdur ki, biz həmişə Azərbaycanlıları burada təmsil eləyək, yaxşı cəhətdən qoy, bizim Azərbaycanlıları həmişə yaxşı kimi tanısınlar, yaxşı kimi qələmə versinlər. Çünki bizim borcumuzdur. Həmişə də elə eləmişik ki, bizi o yaxşı versinlər, yaxşı tanısınlar. Biz, bəli, biz də Kanal 13 olaraq burada müharibə başlayandan bəri, müharibə prosesində Ukrayna xalqına, Ukraynaya yardım edən, burada əhəmiyyət kəsb etmir. Yardım hər hansı formadır, mənəvi cəhətdən, maddi cəhətdən. Yəni bu, Ukrayna xalqının yanında olan Azərbaycanlıları tapırıq, çəkirik, onların fikirlərini öyrənirik. Çox sağ ol, qardaş. Allah sizdən razı olsun. Diqqətinizə görə çox sağ ol. Siz ki, bizi yaddan çıxartmırsınız bu qərib dövlətdə, qərib diyarda. Allah sizin canınızı sağ eləsin. Allah millətimizi var eləsin. Allah bu şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin canını sağ eləsin. Bütün Azərbaycana ürək dolusu salamımı göndərirəm. Öpürəm onları, bağrıma basıram. Bu son vaxtlar bu 2-ci Qarabağ müharibəsində bir mən yoxa, bir çoxlarımız, çox Azərbaycanlılar, çox özü biz sevindik. Ayın 24-ü fevral səhər tezdən saat 5-də müharibə başladı. Həyəcan səsləri eşidildi Kiyevdə. Raket səsləri, yəni onu sözlə demək qeyri-mümkündür. Çünki gərək onu yaşayasan, biləsən ki, onu gördüyümüz günləri biz heç vaxt unutmarıq. Çünki ən azından millətlər çox əziyyət çəkirdi. Mən də qərara gəldim ki, mənim kimi dostlarım da qərara gəldi ki, yəni bu dar gündə, bu pis gündə, yəni Ukrayna xalqının yanında olaraq onlara köməkli edək. O cümlədən də yəni bu yardımları Allah canını sağ eləsin, yaxşı qardaşlar var, onlar da mənə köməkli elədi. Bir yerdə yan apardıq, bunların serxıvlarında, orada padvallarda invalid belə ilk günlər bir çox insanlar yəni kilsələrdə və müəyyən yerlərdə sığınacaq tapırdı ki düşünürdülər ora raket zərbəsi olmaz, hücum olmaz, bəli. Onlara aparıb yardımlar paylayırdıq. Daha bir həftədən çox çörək tapılmadı. Kiyevdə çörək tapılmadı. O insanlar az qalmışdı. Yəni çox bir pis vəziyyət idi. Çox adamlar da pulu var, amma heç nə yox idi. Mağazinlər bağlı idi.
Aysel, çaşkınlık yaranmıştı. Yani biz de karara geldik ki, bir Azerbaycanlı kimi, bir vatan oğlu kimi bu millete köməkli edək, bu millete yardım edək. Allah rızası üçün. Bunu da elədik, bacardığımızı da elədik. Çok sağ olun, Allah sizə razı olsun, Allah köməyə olsun. Teşekkür ederim. Sağ olun. 20 ildən çoxdur Ukraynada, Kiyev şəhərində yaşayıram. Özüm Zərdab rayonu Saks kəndində anadan olmuşam. Qarabağ, birinci Qarabağ müharibəsi iştirakçısı. Daha zəhmət olmasa onu qeyd edirsiniz. Birinci Qarabağ müharibəsinin iştirakçısıyam. Bu ağır gündə bu Ukrayna millətinin yanında olmuşuq. Bu müharibə illəri mənim yadıma düşüb. Ona görə bu millətin yanında olub bu müharibədə bunlara yardımlar çox eləmişik. Bəli, siz müharibəni görmüş bir insan kimi müharibənin nə olduğunu yaxşı anlarsınız, yaxşı başa düşürsünüz. Çoxlu yardımlarımız olur. Allah bu millətə dəyməsin, Allah bizim millətin canını sağ eləsin. Bəli, Elşən bəy, biz sosial şəbəkədə insanlar paylaşmışdı sizin etdiyiniz yardımları gördük və sizi axtarıb taparaq sizdən, yəni bu barədə bir şey, öz dilinizdən bir şey eşitmək istədik və ona görə müharibənin ilk günlərindən burada olmuşam, öz axıra kimi. Ən əsası o idi ki, bu müharibə başlayan vaxtlar, yəni ki, millət çox əziyyətlər çəkir. Yəni, o klet nə idi, çörək nə idi, onu tapmadım. Və insanla mən özüm axıra kimi burada olmuşam bu milləti. Köməkli eləmişik, yardımlar eləmişik. Bu müharibənin nə olduğunu bilirik. Ona görə də bu millətə dəstək olmuşuq. Nə qədər də burada yardımlar paylamışıq, nə qədər bu millətə müharibə iştirakçılarına, o telaborana yardımlar aparmışam özümüz. Yəni Allah canı sağ eləsin bizim millətin, yəni həmişə bu özümüz seçmək. Bir sözlə, bir Azərbaycanlı olaraq mənəvi borcunuzu yerinə yetirmişsiniz. Bəli, Azərbaycan adını uca tutmuşsunuz. Təşəkkür edirəm sizə, bəy. Təşəkkür edirəm.